Artıq Azərbaycanda bank kartlarından oğurluq pik həddə çatıb. Belə ki, məsələ nəzarətdən çıxır desək, yanılmarıq. Təkcə ötən 2 gün ərzində Azərbaycanda bank kartlarından 40 min manata yaxın oğurluq olub. Ən böyük məbləğ 9 min, 6 min, 7 min civarında məbləğlər bank kartlarından oğurlanıb. Metod isə standartdır. Zəng gəlir, vətəndaş açır telefonu, vətəndaşa bildirilir ki, filan bankdandır, ən çox da Kapital Bankın adından istifadə olunur. Sizi narahat edirik, bəs sizə mesaj gələcək, o mesajı ötürün bizə, təhlükəsizliyi artırırıq və yaxud sizə 9 min manat, 10 min manat faizsiz kredit verəcəyik və s. şinlikləşdirici vədlər verərək vətəndaşların şəxsi məlumatlarını əldə edib, onların bank kartında olan pulu mənimsəyirlər. İşlər görülməlidir, çünki artıq başqa çıxış yolu qalmayıb. Ya vətəndaş pulunu kartdan çıxardıb, necə deyərlər, yastığın altına qoymalıdır, yəni ya da cibində gəzdirməlidir. Yəni vətəndaş kartda pul saxlamağı real təhlükəyə çevrilib. Belə ki, bu cinayətkarlarla effektiv mübarizə aparılmadığına görə onların sayı da hər gün artmaqdadır. Yəni məsələ nədən ibarətdir? İlk öncə onu qeyd edeyim ki, əgər sizin bank kartınızdan kimsə oğurluq eləyib, öz kartına pul çəkibsə, sizin bankınız bu məlumatı 100% bilir. Yəni sizin kartınızdan pulun hansı karta getdiyini, hansı şəxsin adına getdiyini bilir. Lakin bunu sizə açıqlamır, çünki bunun üçün məhkəmənin qərarı olmalıdır. Vətəndaş da şikayət edir, şikayət araşdırılır, məhkəməyə gedir. Yəni bu proses bir xeyli uzanır. Bu proses yekunlaşana kimi həmin pulu oğurlayan şəxs öz kartından pulu rahatlıqla xərcləyə bilir. Yəni bəzi hallarda həmin cinayətkar tutulur, amma pul artıq xərclənib. Yəni yaxşı olardı ki, burada banklar da məsələyə qoşulsun və hal o oğurluq edən şəxsin bank kartını bloklasın. Yəni imkan verməsin ki, o öz kartından bu pulu harasa xərcləsin. İş araşdırılsın, yekun məhkəmə qərarı olsun, ondan sonra həmin pul zərər çəkən adama geri qaytarılsın. Onda xahiş edirəm bu videonu maksimum bəyənək və paylaşaq.